Meydana, gördü ki qeyrət sürüyür cəngidə bir qeyrəti. Zeynəbin canı fəda, səndə olan qeyrətə, səndəki qeyrətdir cahanı gətirib heyrətə. Səhnə-i meydanda Hüseyn nökəri cövlan edir. Əzm ilə Əbbas ələm pərvəri cövlan edir. Düşmən özü etdi nəzər, gördü Əli oğlunu. Ərş-i müəllada necə xəncəri cövlan edir. Ey Hüseyn nökəri, ey şir xuda bənzəri, məğlub edən cəngidə sənsən neçə cəngavəri. Hamı bunu görüb də, sənədli filmlərdə, o dokumentalni filmlər oldu, təbiət haqqında. Görmüsünüz də, şir meydana girəndə hamısı qaçışır axı. Kərbi bəla şirini atdan sala bilmirdilər. Kərbi bəla şirini atdan sala bilmirdilər. Ləşkər durduğu yerdə qala bilmirdilər. Yazdı qələm tarixə ki, cəngidə 500 nəfər Maridə Abbasın əlindən ala bilmirdilər. Vay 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 vay. Sağ ol ay Seyid, başıma dönərəm. Kərbəla bəndi yenədir qurban olan. Kərbi bəla şirini atdan sala bilmirdilər.